Ermənistan Azərbaycana 50 milyard dollar təzminat ödəməli olacaq. Bunu Ermənistanın keçmiş baş prokuroru, Ermənistanı Avropa İnsan Hüquqları Məhkəməsində təmsil etmiş Cevo Kostanyan deyib. Biz bu razılaşma ilə təkcə əraziləri vermədik. Eyni zamanda Ermənistanın üzərinə 50 milyard dollarlıq öhdəlik qoyulur. Bu pulları biz və gələcək nəsillərimiz Azərbaycana ödəməli olacaq. İşğaldan azad olunmuş ərazilərin tam bərpası üçün təxminən 50 milyarda yaxın pul lazım olacaq. Tarixi təcrübəyə görə təzminatı ödəyə bilməyən ölkə əvəzini torpaqla verməlidir.